Bir də xahiş edirəm, heç kim mikrofonu açmasın, nə isə bilməsəz çata yazın, səslər qarışacaq çünki. Birinci başlayırıq göydələnlərdən. Göydələnlər çox rahat bir mövzudur. Bax, bunun qaydası nədir? Birinci sual hələ qalır kənarda. Mən sizə bu sualın əsas birinci məqsədini deyirəm. Bax, təsəvvür eləyin ki, bu Kənan müəllimdir. Əsas detallarını da çəkirik. Bu da saçları arxayın. Bu Kənan müəllimdir. Göydələnlərdə mövzu əsas hissə odur ki, bizdə göydələnlərdə 4 dənə bina olur. 4 dənə bina olur. Nədir o 4 dənə bina? 4 mərtəbəli binalardır. 1 mərtəbəli, 2 mərtəbəli, 3 mərtəbəli və 4 mərtəbəli bina. Bax, məsələn, Kənan müəllim buradan baxanda hal-hazırda sizcə neçə dənə binanı görür? Bax, tutalım bu yerdir. Bax, hal-hazırda bu adam neçə dənə binanı görür? Neçə dənə görür? 4. Ay, çox əla. Bax, bu o demək ki, bax, bu 4 dənə binanı görür hal-hazırda. Yaxşı. Misal üçün, bəs Kənan müəllim hal-hazırda neçə dənə binanı görür? Tutalım. Bax, hal-hazırda bir AS çox. Yaxşı, bəs hal-hazırda neçə dənə binanı görür? Ya, təxminən belə bir şey. Bu biraz hündür olsun. Hal-hazırda bax, AS bax, göydələnlərin məqsədi budur ki, yəni sənin qarşındakı binalardan neçəsini görürsənsə onları yazırsan. Bax, hər şey bunun üzərində qurulur. İndi keçirik suala. Bax, bu o deməkdir ki, buradan baxanda 3 dənə binanı görürsən, buradan baxanda 3 dənə binanı görürsən, buradan baxanda bir dənə bina görürsən, buradan baxanda 2 dənə bina görürsən. Uyğun olaraq buradan baxanda 2 bina görürsən, buradan bir dənə, buradan bax belə-belə hamısı. 16 dənə fərqli-fərqli yerlərdən baxıb o necə deyirlər, binaları sən görürsən. İndi burada ikinci məsələ nədir? Bax, belə deyək də, bunun əslində başlanma qaydaları nədir? Buradan baxanda 4 dənə binanı görürsənsə, ancaq necə olmalıdır? Bax, 1, 2, 3, 4. Tamam? Və ancaq belə ola bilər də 4-ünü də görürəm. Yəni 4-ün qabağına həmişə 1, 2, 3, 4 yazın. Aydındır? Yəni 4 dənədən söhbət gedir. Bax, misal üçün, bax, buradakı 4-ü görürsünüz, buradan da 4 dənəsini görürəmsə, deməli 1, 2, 3, 4 olmalıdır. Bitdi. İkinci məsələ. Bəs bir dənə bina görürəmsə, bunun birinci əvvəlinə nə yazılmalıdır sizcə? 4. A, su. Akvariuma bənzəyir. Bəli, akvariuma da baxacağıq. Bunun qabağına 4 yazılmalıdır. Eğer ki, bax, bir dənə bina görürsə, bax, birin qarşısına həmişə 4 yazılır. Bax, bunu yaddan çıxarmayın. Şimdi baxın, oyunların belə deyək, əsas qaydası nədir? Oyunların əsas qaydası sətir və sütunlarda təkrarlanma olmamalıdır. Bax, 4 ilə 1-i tapdıq, 2 ilə 3 qalıb. Mən bura 2 yaza bilmərəm axı, çünki 2 var sətir sütunda. Ona görə bura olur 2, bura qalır 3. Ondan sonra, misal üçün, bax, bu sütunda 2 ilə 3 var, 1 ilə 4 yoxdur da, düzdürmü? 1 ilə 4 yoxdur. Mən bura 4 yaza bilmərəm. Bura olur 4, bura olur 1. 2 ilə 4-ü tapmışıq, 1 ilə 3 yoxdur. Bura 1 yaza bilmərəm. Müəllim bir Bura dənə olur sual 1. versən olar. Bəli, bura olur 3. Buyur. Müəllim orada deyirsə, məsələn 1 yazıbsa qabağına 4-ü görür, 4 olmalıdır. Yəni bir dənə görürsə. Ha? Bəlkə o sətirdə 3 dənə bina var. Onda 3 olsa da olar da. Necə 3 dənə bir dənə var? Məsələn orada 1 yazıb. Əgər Aha. 3 dənə, yəni mütləq orada sətirdə 4 dənə bina olmalıdır. 3 dənə bina Ha, ola bir, bilər. ha, yo, Yəni 1-dən hər 4-əsən. boşluqda bir dənə bina var da, yəni mütləq. Bəli, sudoku kimi. Bəli. Yəni boşluq yoxdur, hə, tamam. Yoxdur, boşluq olmamalıdır. AS. İndi burada çatışmır 2, burada çatışmır 3. Bu birinci sualdır təbii ki. Bax, bir dənə də qızıl qayda deyim sizə. İndi növbəti sualı keçəcəyik, daha dərindən başa düşəcəksiniz. Burada məsələ bilirsiniz nədir? Burada bax, qızıl qayda odur ki, 4-ün 4 olanlarda. 3 var ha, 3-ün qarşısına heç vaxt 3 yaza bilməzsən. Tamam?
3-ün qabağına 3 yaza bilməzsən. Çünki sən burada baxanda 3 dənə binanı görürsənsə, lap məsələn mən buraya 3 yazdım tutalım, hə? Uje burada 3 ilə 4-ü görəcəm də maksimum. Uje ikisini görəndə ona görə 3-ün qarşısına heç vaxt 3 yaza bilməzsən. Tamam? Bu birinci sualdır. İndi növbəti bir suala baxaq. Məsələn, olsun tutalım bax bu. Görürsüz? Dedi ki Bunun 4 linklərini varsa, qrupa atacaqsınız. bəli, bəli, göndərəcəm. 4 varsa, 4-ün qarşısına 4-ün qarşısına 4 yazmaq olmur axı. 4 varsa ancaq 1, 2, 3, 4 yazmalısan ki, 4-ünü də görəsən. Bax bu 4-ü görürsüz burada. Burada ancaq 1, 2, 3, 4 yazmalısan. Məsələn, bax, fikir ver, bayaq dedi ki, 3-ün qarşısına 3 yaza bilmərik də. 1 ilə 4 var, 2 ilə 3 qalır. Daha niyə yazam mənə? Bax, mən buraya 3 ilə 2-ni belə yazsam, bax, qırmızı yandı burada. Deyir ki, yəni, bax, buradan baxanda cəmi 3 ilə 4-ü görəm axı. Ona görə bu yanlışdır. 3-ün qarşısına 3 yaza bilməzsən. Bura olur 3, bura qalır bir dənə 2. Ondan sonra, məsələn, bax, burada 1 ilə 4 yazmışıq, 2 ilə 3 qalıb da, düzdürmü? Burada qalıb 2 ilə 3. Bura 3 yaza bilmərəm, var deyənə. Bura 2 yazıram, bura 3 yazıram. 2 ilə 3, tamam, başqa nə qaldı bizdə? Aha. Aşağıda müəllim 1-in qabağına 4 yazmaq olmaz. Səndə hə, o yadından çıxdı, bəli. 1-in qabağına 4 yazırsan, bura qalır 1, burada çatışmır 4, burada çatışmır 1. Bəli, bitdi, getdi. Gəlin bunun bir dənəsinə də baxaq, sonra göydələnlərlə mövzunu Müəllim, bir sual verə yeşil. bilərəm. Aha. Müəllim, bir orada yazanda məsələn 2-nin qabağına 2 düşmüşdü, deyirsən 3-ün qabağına 3 düşmüşdü. Bəs onda niyə olur o elə? Bir yaxçında. Olur da, bir dənə 3-ün qabağına 3 düşə Demək ki, bilər. el olanda qırmızı olur. Nə, bir dənə 3 Yo, yo, yo. saytdır. Hə, 3-ün qabağına 3 düşə bilməz. Bax, Qalanda sən bura yəni 3 normal. yazsan, bura 1, 2, 4 qalıb. Məsələn deyirəm, bura 4 yazdım, hə? Axı buradan baxanda 2 dənə bina görünəcək, cəmi 3 ilə 4. 1 ilə 2 balaca boydur da görünməyəcək. Tamam? Bir dənə 3 aiddir o, 3-ün qabağına 3 yazılmaz. Gəl İndi 4 burada olmayan 4-ün versiyası. qabağına yazırıq. Aha. Müəllim yenə 4 ilə başlayırıq. 1, 2, 3, Bəli, 4 bax, düzürük. bəli. 1, 2, 3, 4. İndi bax 4-ün qarşısına 1 yazırsan. Bütün 1-lərin qarşısına daha doğrusu 4 yazırsan. Bax dedik ki 3-ün qarşısına 3 yaza bilmərik axı. Bura yazmalıyam 3, bura yazmalıyam 2. İndi bax bu sütunda 4 yoxdur axı. Mən bura 4 deyə bilmərəm, burada 4 deyə bilmərəm. 4 onda olacaq bura. Müəllim 3-ün aşağısında 2 yazılıb. Mhm. Orada 2 4-dür, çatışmayan 1 3-dür. 3-ün qarşısına 3 yaza bilmirik deyə 3 2-nin qarşısında olur. Bir dəqiqə. Bax gəl buradan gedək. Məsələn, bax 3-ün qarşısına 3 yaza bilmərəm. Məsələn, bu sətirdə bura 3 yaza bilmərəm. Burada yaza bilmərəm, yuxarıda var, bura olur 3. 4 ilə 3 tapıldı, 1 ilə 2 yoxdur üstündə. Bura 2 yaza bilmərəm. Bura 1-dir, bura 2. Burada çatışmır 1, burada çatışmır 2, burada 1 qalıb, burada da 3 qalıb. Bitdi. Deyir ki, bəli, sən düzgün bunu neynədin, həll et. Müəllim, bu misallar bu tipdə olur, yoxsa bunun ağırlarda olur? Yəni bu oyunun. Bunun maksimum ağır versiyası şey ola bilər. 5-in 5-ə. Bax 5-in 5-i olanda da, 5-in 5-i olanda da bax 5 dənə eyni şey 5-ə aiddir. Çünki burada 3-ün qarşısına 3 yazılmır, söhbətiniz ləğv olunur. Bax 5 var ha, görürsən 1, 2, 3, 4, 5. Bunu yazdıq. Bax 1-in qarşısına mütləq 5 yazmalısın. 1-in qarşısına 5 yazmalısın. 1-in qarşısına 5 yazmalısın. İndi. Bax bu sətirdə 5 yoxdur. Axı bu sətirdə 5-i bura yaza bilmərəm. Burada yaza bilmərəm, burada yaza bilmərəm, burada yaza bilmərəm. 5 ancaq bura olmalı. İndi. Bax bir dənə fikir verin. Bax mən buradan baxanda 2 dənə bina görürəm. Mən buradan baxanda 2 dənə binanı görürəmsə əgər. Bax bura 5-dirsə, nağd 5-i görürəm. Ona ən qabaqda 4 olmalıdırmı? Razısınız? Bura ən qabağa 4 yazmalıyam ki, Bəli, bəli. 4 ilə 5-i görüm.
Bəli, Düzdür? müəllim. Ona görə ancaq bax belə olmalı. Bax 5-in 5-i göydələnlərdə bax 2 varsa 2-nin qarşısına mütləq 4 yazılmalı. Tamam? Yəni bayaq demişdik ya 3-ün qarşısına 3 yazılmır. Burada da 5-in 5-i olanda 2-nin qarşısına 4 yazılmalıdır. Çünki sən nağd 5-i görürsən həmişə. 2 varsa 100% bunun qabağına 4 olmalı ki 4 ilə 5-i görəsən. Misal üçün bax, amma bax belə olan halda mümkün deyil ha, tamam mı? Bax burada çünki 1 də olsa, 2 də olsa, 3 də olsa eyni şeydir. İndi misal üçün baxarıq nəyə? Görək nə qaldı bizdə. Bax burada da fikir verin. 5-i görürəm mütləq bu qabağındakı 4 olmalı ki, o birisiləri gizlətsin. 4 ilə 5-i görüm yalnız. Sonra. Bax, bu sətirdə 4 hansı ola bilər? Bu üç xanamız 4 ola bilməz. Çünki aşağıda 4-lər tapılıb. Bax, bunlar 4 ola bilməz. 4 ancaq buradır. Bu sətirdə də 4-ün yeri qaldı bura. Başqa yerə yaza bilməz. İndi 2, 4, 5 Müəllim var, 1 zaten ilə 3 2-nin yox. qarşısına Müəllim zaten 2-nin qarşısına 1 yaza bilmərik ki, biri 5-in qarşısına. Daha da biri 5-in qarşısına yazmışıq. Başa düşmədim o hissəni. Nəsə bilmədim nəyi deyirsiniz. O çatmadı mənə. Yəni Bax demək buradan istədik gedin. ki, Aha, qabağını bir yaza buyurun. bilmərik. Demək istədik ki, 2-nin qarşısına 1 yaza bilmərik də. Onun yerinə neçə Müəllim bir siz dediniz 2-nin qarşısına 1 4 yazırıq. Yəni mən Aha. ona əsasən fikir dedim ki, zaten 2-nin qarşısına 1 yaza bilmərik deyə. Əlavə fikir kimi dedim də, yəni. 2-nin qarşısına 1 yaza bilmərik, yox yaza bilərik ya onu. Bax 2-nin qarşısına bura 1 yaza bilərsən. Normalda. Aha. Bax bura mən 1 yaza bilərdim məsələn. Bax yenə 1 ilə 5-i görəndə cəmi. Hə, buradakı 1. Hə, bəli. Buradakı 1-ə görə olmazdı. Hə, müəllim onu deyirəm. Hə, vəsə. Niyə 4-dür? Yuxarıdakı 2 niyə yazmadım? Bura 2 yaza bilmərəm. Bayaqda dedik Aha. 3-ün qarşısına 3 yaza bilmərik. Burada var ya da qayda. Yox, burada yoxdur. Bu arada bura 2 yaza bilərəm ha. Bax bura niyə 4 yazmış? Bax bura 2 də olar, bura yeri gələndə 3 də olar. Çünki ən yaxında olanda buranı dəqiq bilmirik biz. Bura lap 4 də olar, 3 də olar, 2 də hər şey ola bilər. Çünki buradan baxanda ancaq onları görürsən. Məsələn, bax burada 3 2 4 5 var, 1 ilə 3 qalıb. Mən bura bax 1 ilə 3-ü belə yazsam, hal-hazırda bax görürsən qırmızı yandı. 1, 2, 3, 4 dənə binanı görürəm. Bax 3 dənə görməliyəm. Mən bunu dəyişirəm. Bura 1 yazıram, bura 3 yazıram. 1, 4, 5 var, 2 ilə 3 qalıb. 2 ilə 3 bəs biz burada. demək ki, 3-ün qarşısına Aha. 3 yaza bilmərik axı. O bayaqçında idi. O 4-ün 4-ü olandadır. 5-in 5-i olanda dəyişir. Ha, bunda o var. Bəli, bunda olur. 1, 4, 5 var, 2 ilə 3 qalıb. Bura 3 yaza bilmərəm. Bura 2-dir, bura 3. 3, 4, 5 var, 1 ilə 2 yoxdur. Mən buraya əgər 1-i, 2-ni belə yazsam, bax 4 dənə bina görünəcək. 1, 2, 4 və 5. Ona görə bunları dəyişirəm. Bura 2 yazıram, bura 1 yazıram. İndi nə qaldı bizdə? Bax, hə, burada 4-ü bura yaza bilmərəm. Burada yaza bilmərəm. 4-ü yazıram burada ancaq. Sətirdə ancaq bura yazılmalıdır. Beşin Burada sağ tərəfinə çatışmır. bir yazırıq. 1, burada qalır 3. İndi. Qalıb bunlar. 1 ilə 2. Onda 5-in aşağısına 2 düşür də. 1, 5, 4, 2 ilə 3 qalıb. Hə, 2 ilə 3 qalıb. Bura 2 düşür. Bura 3. Bura qalır 2. Burada İki. qalır 1. Bir. Yəni çətin deyil. Bilirsiniz necədir? Çətin deyil. Sadəcə məqsəd odur ki, burada sən yəni məntiqini tutdunsa, sual zaten verilişdən asılıdır. Məsələn, bunun 6-ya 6-ya 10 versiyaları zaten imtahana düşsə, böyük ehtimal 4-ün 4-ü asan versiyaları düşür. İmtahanda həmişə oyunlar asan versiyaları istifadə. Burada çətinlər zaten çox çətindir. Özün misal üçün burada istəsən 6-nın 6-ya işləyə bilərsən, yaxud gündəlik şey var burada. Bax bu boyda var. Görürsüz? Gündəlikdir, həftəlik. Bax belə şeyləri işləyə bilərsən. Təbii ki, belə şeylər imtahana düşməz. Nəsə bunlar çox abartıldı. İstəsən 6-nın 6-ya falan işləyə bilərsən maksimum. Yəni bunlar vərdişdir. Tamam? Bu olur belə. Baxırıq nomoqramlara.
Nonoqramlar nədir? Çox rahat bir mövzudur. Nonoqramlarda 2 dənə əməliyyat olur. Hansı əməliyyatlardır? Bir x-damaq var, bir də dairələmək var. Tamam. Daha doğrusu bir x-damaq, bir də qaralamaq. Bu rəqəmlər bilirsiniz nəyi göstərir? Bəli, bəli, olacaq. Bu rəqəmlər bilirsiniz nəyi göstərir? Bu rəqəmlər bizdə göstərir qara xanalarının sayını, qaraların sayını. Bu nə deməkdir? Bax, bura 3 yazılıb ha, görürsüz sütunda. Yəni burada 3 dənə qara xana olmalı. İndi məsələ nədir? 3 dənə özü də dalbadal olmalı. Bax, ya belə olmalıdır, ya belə, ya da belə. Tamam? Bax, misal üçün, Akvaryum kimi. akvaryum kimi, bəli. Bax, bu 2 var ha. Bu 2 belədirsə, bax, ya belə olmalıdır, ya belə. Yəni, bu 2 heç vaxt belə ola bilməz, ya belə ola bilməz, aralı ola bilməz. Ya belə olmalıdır, ya belə, ya belə, ya da belə. Bəs 3-1 nədir? 3-1. 3-1 oldu ki, bax, məsələn, bu 3-1-dən göstərim. 3-1 oldu ki, əvvəl 3 dənə yapışıq, sonra bir dənə tək. Bunun da ancaq yolu bilirsiniz nədir? Ancaq yolu budur. Bax, 3 dənə yapışıq, bir dənə tək. Başqa yolu yoxdur. Bu belə ola bilməz ha. 1-in 3-ü ola bilməz. Aydındır? 3-1-dir, sadəcə 3-1 olmalıdır. Bax, məsələn, görürsən, burada 3-1 var. Bu ancaq 3-ün 1-ə belə olmalıdır. Yəni, bu belə mümkün deyil olsun. Yaxud 3-ün 1-ə belə ola bilməz. Bu 4 dənə sayılır, 3-ün 1-ə deyil. 1-in 1-ə var ha. Bu belə də ola bilər, belə də ola bilər, belə də ola bilər. Həmçinin belə də ola bilər, belə də ola bilər, həmçinin belə də ola bilər. Yəni, ehtimal çox. İndi, bax, 1-in 2-si də həmçinin. Bu 1-in 2-yə belə ola bilər, ya belə ola bilər. Yəni, 1-in 2-yə belə də ola bilər. Həmişə hardan başlayırsan adətən? Bax, 3-1 var. Burada məsələn 3-ün 1-i ilə başlamaq olar. Nə deməkdir bu? Bax, 3-ün 1-i dedik axı, 3 dənə belə, bir dənə belə. Bu 3-ün 1-ini də dedik axı, 3 dənə belə, bir dənə belə. Bax, fikir verirsəz, bu 3 var ha. Bu 3-ü dedik ki, 3-ü dedik ki, bax, ya 3 dənəsi bunlardır, ya bunlardır, ya da bunlar. Baxın, hər 3 versiyada bura qaralanır da, görürsünüzmü? Hər 3 versiyamızda bura olacaq qara. Mən nə edəcəm? Bax, 3-lərdə tən ortanı qaralayacağam. Çünki bax, bu 3 dənə ya bunlardır, ya bunlardır, ya da bunlar. Hər 3 versiyada bura qara düşür. Bax, buna da aid təmsil. 3 dənə də bax, ya bunlardır, ya bunlar, ya da bunlar. Bura mütləq olmalıdır qara. İndi bax, 1-in 2-sini tapmışam əslində. Bax, bu böldürsə, bu 2 dənə olmalıdır 100%. Və bura 100% x-dır ki, bir ya bura olsun, ya bura. 3 dənə artıq tapmışam. Bax, görürsünüz, 3 dənə tapdım, bura x qoyuram. 2 dənə də tapmışam da artıq. Biri budur, birincisi də bu olacaq. Və buralar x-dır. Bir dənə tapmışam da, bunlar hamısı x-dır. Müəllim, orada 3 dənə 1 var, Aha. Onun da Hə, tək ehtimal var da. Hə, 3 dənə birin də tək ehtimalı var. Ay, sol. Tak, tak, tak belə. Bir dənə tapmışam, bunlar x-dır, bu da x-dır. 3 dənə içində bir dənə burası, hepsi bitdi. Burada x. Görürsünüz, burada x qaldı. Bax, hər şey tamamlandı. Bax, budur oyunun məqsədi. Aydındır? Müəllim, rekordu atasınız qrupa. Bəli, bəli. Mənim bu oyun adı nə oldu? Nonoqram. Bu nonoqram, bəli, bəli. Yenə baxacağıq. Nonoqram, misal üçün, magistr və dövlət qulluğu imtahanlarında istifadə olunmuyor. Vergi imtahanlarına düşürdü 2022-ci illərdə. Bu arada akvaryum da vergi imtahanından gəlib düşüb, imtahana. Yəni, deyərsiniz ki, yəni, vergi zadı yox. Və yenə baxıram. Dedik ki, bu qara xanalar nəyi göstərir? Qara xanalar göstərir, daha doğrusu bu rəqəmlər göstərir qara xanaların sayını. Bax, misal üçün, bu 3 var ha, görürsünüz, ya 3 dənəsi belə olmalıdır, ya belə olmalıdır, ya da belə. Razısınız da mütləq bura qara olacaq. Düzdür? Akvaryum izah eləyəcəm. Aha. Bu olacaq belə. İndi, məsələn, bir dənə tapdım mı burada? Demək, buralar full x-dır. 2-nin 2-yə var ha. Bu onsuz da mütləq belə olmalıdır. 2 dənə qara, boşluq, 2 dənə qara. Bu 2-ni tapmışam artıq. Biri budursa, biri də bu olmalıdır. Onda bunlar full x-dır. 3 dənə artıq tapdım. Bax, 3 dənəsi bunlardır mütləq. Bu x-dır, məcbur bu da x olacaq. 3 dənə tapılıb axı. Ondan sonra. Bax, 2 dənə hansı olacaq? Ən başdakılar. Və burada x-dır.
Bir dənə sizcə sol tərəf olar, yoxsa sağ tərəf olar? Sol tərəf müəllim. Bəli, sol tərəf. Çünki bu belə şey yoxdur. Bu 2 Bəli. sayılır. Bura belə olmalıdır, bu da belə. Yox, bir dəqiqə, neysə qaçırtdıq gözdən. Bircə dəqiqə. Yox, bu düzgən. Yox, bir dəqiqə, hə. Həm də heç nə, bura şeydir, həm də ki, bu 1-in 2-yə də axı. Bax, bu da şey olmalı da. Deyirəm, axı, niyəsə düz gəlmir. Həm, çox düzdür. Bu 2-ni tapdıq, bunlar x-dır. 3-ün 1-əni də tapmışam da 3-ün 1-ə, sonra tapıldı. Boş xanada x olur. Bax, 1, 1, 1 də bu olur. Yenə baxaq misal üçün. Növbəti oyuna baxırıq. Bax, məsələn, görürsünüz, 3 dənə var. Dedik ki, ya bunlardır, ya bunlardır, ya da bunlar. Mütləq bura qara olur, yəni. 3 dənəyə görə. Bu qaradırsa, onda bax, bu 3 dənəyə görə tak, bunlar olur belə. İndi bu 3 dənəni tapdıq, bunlar x-dir. Bax, 2-nin 1-inə baxın, bu 2 dənə belə olmalı. Bir dənə ya buradır, ya bura bu qalsın. Bax, 1-in 2-yə baxın, 1-in 2-yə. Bax, 2 dənə bunlar da onda. 1 ya buradır, ya da bura. Bura mütləq x olmalı. Bu heç. Ondan sonra. Bax, 1-in 1-ə var. Bax, bu 1 budur. Bu birisi biri bura yaza bilirəm, amma bu 2 sayılır. Bura olur x. 1 ya buradır, ya bura bu qalsın. 2-nin 1-ə də hələ ki dəqiq tapılmayıb. Bax, bu 2 dənə ya budur, ya budur, ya budur. Bunu bilmirik, hələ bu qalsın. Başqa hardan getmək olar? İstəmirəm, ataq. Görək, dəqiq tapılan bir yer varmı? Hə, bax, bu bir dənə qalıb da. Bir dənəni mən heç vaxt bura yaza bilmərəm. Bir dənə ya bura yazılmalıdır, 1-in 2-yə görə. Bura bir dənəni yazsam, bax, qırğın düşəcək burada. Yəni, belə olmalıydı axı bu 2 dənə. Ona görə bura 1-i belə yazam mənəm. Bura 1 yazıram, bu da 2. Bura onda x olur. Orada müəllim o 3 olan hissənin ortası da qaralır da 1-ə görə. 3 olan tamamlandı, bunlar getdi. Bəli. İndi bu 2 dənəmi, bax 2-nin 1-ə var ha. Görürsünüz, 1-i tapmışam, 2 dənə mütləq bunlar olacaq, 2-nin 1-ə. Onda bu x. Buralar belə, hamısı tapıldı. Bunlar x-dır. 2 dənə tapdıq, bu x qalır. 2-nin 1-ə var axı, bu 1. Bu hamısı tapıldı. Bu da x. Məryəm, Başa düşdünüz? Aha. yox. Bu 3 Başa olan aha. hissə var. Aha, yuxarıda Bu 3-dür. Niyə məsələn aha. ən başdan başladıq? Yəni məsələn ortadan 3 dənə düzmədik, ən başdan 3-ünü düzdük. 3-cü sırada Burada- var ha 3. Bu Aha. bu mu? Aha. Yox. Aha. Yuxarıdan 3-cü. Bura. Aha, bəli. Niyə yeməyə başdan başladıq da ortadan 3 olmadı? Mən deyim niyə görə? Bax, dedik ki, bildinizdə bu 3 olanların tən ortasına qara yazırsan. Razısan? Aha. Buna görə bax. Bu 3 dənə, bax bu 3 dənə. Ya bunlardır, ya bunlardır, ya da bunlar. Hər 3 versiyada bura qaralır, düzdürmü? Aha. Bura qaralırsa baxıram indi bu 3-ə. Bu 3-ə görə onda bunlar nə olacaq? Bildim, anladım. Aydın, ona görə. Gəlin bir dənəsinə də baxaq, sonra ümidvaram ki, Bizdə bu bir- imtahanda şərt nə qoyur? Bizdən axırda Hə? nəyi soruşdu indi? İmtahanda məsələn bunun şərti olaraq nə qoyur ki? Nəyi soruşur deyər ki, ki, misal üçün yazacaq ki, məsələn, və gəl bir dənəsini derin devletdən bir dənə sual işlədim mən. İşləyə bilsiniz. Suallar ölkədə heç kimdə yox. Hansılar qara olacaq, hansılar x olacaq? Yəni bayaqki kimdən o şey kimi. Hansılar qara, hansılar x olmalıdır? Onları tapmalısın. Bax məsələn, bax bu 4 dənə var ha görürsüz. Ya bunlardır, ya da bunlar. Bu 4 dənə də ya bunlardır, ya bunlar. Ən azından 4 dənə də bilirəm ki, bax bunlar 100% var. Razıyıq da. Çünki ya bu 4 dənədir, ya da bu 4 dənədir. Ən azından bunlar var. Mən burada dairə kimi göstərirəm də indi rahat yazılsın deyənə. Bax məsələn 1-in 3-ə baxın. Bax bu 1, görürsüz? Dedik ki, bu da 3. Deməli, bura x qalır. Bax bu 2 dənəni tapmışam mı sütunda? Bunlar full x-dir. Mən belə yazıram. Aha, full x-dir.
Bu iki dənəni tapmışam, bunlar full x-dir. Bu iki dənəni də tapmışıq, bunlar da full x. Bu bir dənədirsə, bir dənə də burada olacaq, birin birəyə görə. Bax, bir dənə dolu olmalıdır axı bura. Bir də birin birəyə görə. Bura sudursa, burada su. Yəni su deyəndə ki, yəni dolu. Üç dənə tapdım, bunlar da x-dir zaten. Bitdi. Hansılar dolu, hansılar qara, hansılar x-dir. Bax, hamısı görürsünüz x-dir. Su. Yəni o X dolu boş olanlardır da. Yoxsa X-ini biz boş olan götürürük, yoxsa dolu olan götürürük? dolu. Elə bir ki, x elə bir ki, heç nə yazılmır, silinir. Boşdur, yəni X Ailələr boş. şeydir. Hə. Bəli, x boşdur, o birilər qara, dolu. Mən düşünürəm ki, nomoqramla bağlı bir problemimiz olmaz. Müəllim, bir növ akvarium kimdir bu? Bir növ bəli, akvarium kimi. Bu olur nomoqram. Müəllim, yəqin Gəlirik, PDF atacaq aha. burada, hə? Hə, O nəyə? oyunların PDF var, indi göstər Bu- bizi. Bunu Qəbul bunu etsin. sabah 28 filialında dərsdə işləyəcəyik bunu. Hə, yaxşı. Dərsin axırında. Görüm oyunları nə dərəcədə başa düşürsünüz. İndi baxıram Kakuroya. Kakuro bu il imtahana düşmüşdü. İlk dəfə idi ki, Kakuro imtahana düşürdü. Bax, nomoqram zad əslində çox rahatdır. Kakuro da rahat. Tema nədir? Burada bax, bir dənə bunu oxuyun. Blokdakı ədədlər sətir və sütun üzrə təkrar olunmurlar və aralarında sıfır yoxdur. Və sətir və sütunlarda təkrarlar olmamalı. Müəllim, burada Bax. ən aşağı olandan başlamaq olar, məsələn 4-dən. Bəli, ümumiyyətlə Kakuroda ən böyük ya da ən balaca ədədlərlə başlayırsan. Bax, məsələ nədir? Bir dənə birinci bir sual göstərim sizə. Mən o sualı həmişə göstərəndə indiyəcən yadımdadır. Tələbələr deyirdilər ki, bizim nəyimizə lazımdır bu qayda falan. Sonra növbəti sualı göstərəndə tələbə o necə deyərdilər? Görürlər ki, hə. Və gəldi bu o qayda eyni ilə bu il imtahanda istifadə olundu. Bir dənə adi bir qayda var, onu istəyirəm biz sizlə mən tanış edeyim. Deməli, bax, Kakuronun məqsədi nədir? Dedik ki, Kakuroda A xanalara 1-dən 9-a qədər rəqəmlər yazılmalı. 1-dən 9-a qədər. Və bu rəqəmlər elə yazılmalıdır ki, sətir və sütunlarda təkrarlanma olmasın. Uyğun olaraq bu rəqəmlər elə yazılır ki, bu iki ədədin cəmi 4 eləsin, bu iki ədədin cəmi 6 eləsin, bu iki ədədin cəmi 7 eləsin, bu iki ədədin cəmi 3 eləsin. Yəni, bunun əsasən yazırsan. Yəni, bu təbii ki, ən sadə versiyasıdır Kakuronun. Məsələn, 3 nədir? 1-dən 2. Mən bura 1, bura 2 yazsam qırğın düşəcək. Bura 2-dirsə, burada 2 qalır da 4-ə görə. Təkrar olurlar. Ona görə 2 ilə 1-i dəyişirsən. Bura 2-dir, bura 1-dir. Bura 3 qalır, burada qalır 4. Tamam? Yəni, 1-dən 9-a qədər rəqəmlər elə olur ki, yəni ancaq 1-dən 9-a qədər rəqəmlər istifadə olunmalıdır. Və belə deyildi, sətirlərin cəmi sola yazırlar, sütunların cəmini yuxarı yazırlar. Tamam? Sütunların da cəmini yuxarı yazırlar. Kakuroda bir dənə əsas önəmli qaydalardan biri olur ki, Kakuroda sola baxan üç bucaqların sola baxan üç bucaqların cəmi yuxarı baxan üç bucaqların cəminə bərabər olmalıdır. Ki 6 ilə 4 10, 7 ilə 3 10 eləyir. Hə, deyirsən ki, bu sual mənim nəyimə lazımdır? Gəlirsən bura. A-nı tapırsan neçə? 17. Bunların cəmi 22 eləyir. Bunların da cəmi 22 eləmək üçün A olmalıdır 17. 17 də ancaq 9 ilə 8-dir. Başqa cür alınmır. Mən 8 bura 9 desəm, bura 0 qalır. Qırğın qiyamət düşür burada. Yəni, bura 9 yazıram. Bəli, bura 1, bura 4. Bitdi. Yəni, birini yoxla, alınmasa ellərini dəyişdir. Bu, indi təbii ki, ən sadəsidir. Gəlin bir dənə birinci nağd elə imtahandakına baxaq. İmtahandakı Kakuro həddindən artıq asan Kakuro idi. İndi bir dənə sualım var sizə. Yazın cavabı, çata yazın. A-mız neçədir burada? A-nı tapmaq lazım idi imtahanda birinci. A neçə olacaq?
Bir dəqiqə deyəndə 5 niyə? Müəllim 13 ilə 6-nın yenə cəmi ilə götürürük onu. Yox, hamı 5 yazdı. Niyə 11. 11 olur. Biri 5 yazar ki, vay dələm vay. Yəni görüb birə. Bax, dedi ki, sola baxanların cəmi yuxarı baxanların cəminə bərabər olmalıdır. Ha biri 5 yazar kimi hamı tak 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 5 yazır. Bax, məsələ nədir? Sola baxan bax dedi ki, bu arada mən sizə deyim, ola bilər 13 ilə 6-nı qarışdırasınız. Bax, bu belə olur. Bunların cəmi 13 eləyəcək. Bunların cəmi 6 eləyəcək. Bax, sola baxan üçbucaqlar deyəndə biz nədir? Sətirlər nəzərdə tutulur. Bunların cəmi 3-dür. Bunların cəmi 6-dır. Bunların cəmi A eləyir. Bunların cəmi 13 eləyir. Bax, bu olur sola baxan üçbucaqlar. Baxın, həqiqətən bu üçbucaqlar sol tərəfə baxır. Daha lordi dildə desək. Yuxarı baxan üçbucaqlarda sətirlərin cəmidir də, sütunların. Bax, bunların cəmi 16 eləyir. Bunların cəmi 7. Bunların cəmi 6. Bunların cəmi 4 eləyir. Hə. Bax, indi sən oturub bu qırmızı ilə dairələdiklərin var ha. Bunlarla bu yaşılla dairələdiklərimi toplayırsan, bərabərləşdirirsən də A-nı 11 tapırsan. Qırmızıların cəmi, yaşılların cəmi. Bax, yaşıllar görsən yuxarı baxan üçbucaqlardır. O dediyim qayda Yəni odur. sütunların cəmi ilə sətirlərin cəmini toplayıb bərabər edirəm. Bəli, sətir üzrə olan üçbucaqların cəmi, sütun üzrə üçbucaq. Yəni bunu qısa olaraq belə deyirik ki, yuxarı baxanlar aşağı baxanlara bərabər. Bax, başlayıram A-nı tapdıq 11 dedik də. A oldu 11. Başlayıram buradan. 2 ədədin cəmi 3-dür, ancaq 1 ilə 2-dir. Mən bura 2, bura 1 yaza bilmərəm ki, bura 2 olanda 4-ə çatmağa yenə 2 lazımdır. Qırğın qiyamət düşür. Mənə bura lazımdır 1, bura lazımdır 2. 1-i 4 eləmək üçün bizə 3 xal lazımdır. 3 ədədin cəmi ümumiyyətlə 6-dırsa, 6 ancaq 1, 2, 3-dür. Başqa yolu yoxdur. Bu 3-ü tapmışam, 1 ilə 2 qalıb. Bura 2 yaza bilmərəm axı. Bura 2-dir, bura 1-dir. 2 ilə 1 var, 3 çatışmır. Bundan sonra buraya dəqiq tapırsan, bundan sonra atmaq lazımdır. 16 9 üstə gəl 7-dir də, başqa mümkün deyil 16-nı düzəltmək. Mən bura 7, bura 9 yazsam, qırğın qopur. Bax, bunların cəmi 12 eləyir, 11-i keçdi. Deməli, nə edirəm? Dəyişirəm. Bura 9-dur, bura 7-dir. 7 üstə gəl 3 eləyir 10, 11-ə çatmağa 1 lazımdır. 9-un üstünə 13, 4, həqiqətən 1, 2, 4-ün də cəmi 7. Çətin sualdır mı? Xeyr müəllim. Xeyr, müəllim, asan deyilmiş. Müəllim, mən Bax, imtahanda A-nı tapa bilmirdim. Bəli. Müəllim, A-nı tapandan sonra asandır. Sadəcə olaraq A-nı tapmaq Asan. çətindir biraz. Yəni o siz İmtahan- dediyiniz qaydanı mən bilmirdim biləndən müəllim, sonra. ona görə. Deyəm bir görüm. Akşin buradasan, Akşin. Buradayım müəllim. Aha. İmtahanda A-nı tapa bilmişdin 11. Tapsaydı, əgər tapa bilmişdinsə niyə burada 5 yazırsan? Mənim də verdiyim suala bax. Bəli müəllim. Düz Ay. sözə nə deyəsən. Bunu amma yəqin tapmışdın imtahanda, ha? Bəli müəllim. Hı. İmtahanda A-nı çox adam bəxtəxuda tapır. Yəni bəxti götürür. Mən qaydanı bilmirdim. Siz qaydanı deyəndən sonra Bəli. uyğun gəldi. Mən o qaydanı demişdim. Bizim aramızda cavan dostlarımız var. Hansı ki birinci şansda bizim yanımıza gələr. Mən onlara 100% demişəm. Deməmişəmsə desinlər deməmişəm. İndi biri çıxacaq deyəcək ki deməmişəm. Oradakı 100% dərsə zada gəlməyən tələb oldu. 100%. Demisiz müəllim, prosta səriştəsiz eləmişik. Bəli, vətən sağ olsun. Bəli. Demişəm. Bəli. Halal olsun mənə. Müəllim, indi mən bir söz soruşa bilərəm sizdən. Buyurun. Burada A-nı tapanda indi biz cəmlərini yenə bilirik də. Məsələn 23 ilə 10 toplayırıq. Hamısını. Bax, yuxarı baxanlar bunlar deyil. Yuxarı baxanlar. Bunların cəmi eləyir 45. Hə, anladım. Hə. Bildim. Bunlar eləyir 34. A11 lazımdır da. Salam. Tamam. Yuxarı baxanların cəmi Bəli, sola müəllim. baxanların cəminə bərabər olur. A-nı 11 tapdın. Bax, bundan sonra nə edirsən? Bax, 3 ədədin cəmi 24-dürsə, 9, 8, 7-dir.
3 ədədin cəmi 23-dürsə, 9, 8, 6-dır. Mən bunu şablonu lap göndərərəm. Lap göndərməsəm də bunu tapmaq çətin deyil. Yəni böyük rəqəmlər və balaca rəqəmlər atırsın. Bax, bura 9, 8, 7 yazılmalıdır. Mən bu xanaya sizcə nə yazmalıyım? 7. 7 müəllim. 7. Bəli. Çünki bura 9 yazan mənəm ki, bu iki xananın minimum cəmi 3 eləyir axı 1 ilə 2 yazsam. Bura 8 yazsam yenə çatmır. Məcburan bura 7 yazım. ASO. 20 üstüdür ki 9, 8, 6-dır. Onun kəsişməsinə 6 yazacağam. Bayaqki qaydaya görə. 9 ilə 8 Aşağısına ona görə 9. olmaz ki. Bəli, çatmır da, çox olur. Onu keçir. Bura yazırıq 6. 6-nı 10 eləmək üçün bizə lazımdır 4 xal. 4 dənədir, 1-dən 3. Mən bura 1, bura 3 yazsam, qırğın düşür bura, qalır 0. Öləməz. Deməli, bura 3 yazıram, bura 1. 7 üstə gəl 1, 8 eləyir. Bura lazımdır 2. İndi 9 ilə 8-dir də, hə? Mən bura 8 yazsam, bura 9 yazsam, bura C 0 olacaq. Ödəmir. Ona görə dəyişirsən. Bura 9-dur, bura 8. Bura 1 qalır, burada qalır 8. Olur belə. Müəllim, Bəli. şərtdə demir axı 0 olmaz. Deyir. Deyir, olur şərtdə. Bax. Hə, gördüm müəllim. Çox sağ ol. Linkin vaxtı bitir. Linki sonlandırın. Bir dənə bu suala baxırıq. Deyən buna yox, de buna. Sonra Kakuronu məsələsini bağlayırıq. Keçirik akvariuma, sonra sınıq xəttdən, sonra Hitoriya bitir.